1973-cü il təvəllüdlü Abbasov Tərlan Əldilşad oğlu idarə etdiyi Şatman markalı yük avtomobili ilə keçmiş Karl Marx dairəsi istiqamətində hərəkətdə olan zaman avtomobil qarşıda hərəkət edən KAMAZ markalı digər yük maşınına çırpılıb. Məlumata görə hadisəyə səbəb KAMAZ-ın sürücüsünün qəfildən əyləşdən istifadə etməsi olub. Avtoqəza nəticəsində sürücü Tərlan Abbasov xəsarət alaraq bir saylı xəstəxanaya çatdırılıb. Onun ayağının sındığı məlum olub. Yol qəzasının təfərrüatları araşdırılır.